Yani biz başlayırıq litosfer bölməsinə. Litosfer nədir? Gəlin birinci ona nəzər yetirək və yerin yaranması. Ümumiyyətlə yadda ki, Güneş sistemine daxil olan planetlər inkişaf yolunda müəyyən mərhələyə qədər eyni inkişaf yolu keçsələr də sonradan bir-birindən fərqlənirlər. Ona görə də biz onların inkişafını iki hissəyə böləcəyik. Bir, təbii ki, onların planetar inkişaf mərhələsi, ikincisi isə geoloji inkişaf mərhələsi. Yoldaşlar, planetar inkişaf mərhələsində mən ardıcıllıqla müəyyən hadisələrin baş vermə ardıcıllığını deyəcəm. Diqqətlə qulaq asırsınız. Deməli, yerin planetar inkişaf mərhələsi yarandıqda, təbii ki, yer bir planet kimi yaranmaqdan sonra günəşin təbii ki, cazibə qüvvəsinə düşərək həm öz oxu, həm də günəş ətrafında fırlanmağa başladı. Və bununla da təbii ki, biz bilirik ki, orada iki qüvvə, yəni bunlardan biri mərkəzə qaçma, digəri isə mərkəzdən qaçma qüvvələri formalaşdı. Və bu mərkəzə qaçma qüvvəsinin təsiri ilə ağır maddələr, söhbət hansı maddələrdən gəlir? Bunlara aiddir dəmir, nikel, mis, uran və platinyum. Bu kimi maddələr, yəni dəmir, nikel, mis, uran və platinyum kimi maddələr yerin mərkəzində toplanaraq yaratdı nüvəni. Təbii ki, planetar mərhələdə ilk yarandı yerin nüvəsi. Nispətən yüngül hissəciklər, söhbət nədən gedir? Bunlar hansı maddələrdir? Mən bunları deyirəm sizə. Alüminium, silisium, magnezium. Onlar isə səthə toplanaraq yerin əlbəttə ki, nüvəsini yaratdılar. Yerin nüvəsini də, üzr istəyirəm, mantiyasını yaratdılar. Yerin mantiyası da sial və sima təbəqələrinə bölünür. Alt hissəsi silisium və magnezium, üst hissəsi isə silisium və alüminiumdan təşkil olunub. Bunu da yadda saxlayın. Əmələ gələn ilkin təbii ki nüvədə, yəni o ağır maddələr, dəmir, nikel, mis, uran və platinyumun təbii ki tərkibindəki maddələr yüksək təzyiq şəraitində radioaktiv maddələrin zəncirvari parçalanma reaksiyası baş verdi və orada təbii ki nüvədə temperaturun artmasına səbəb oldu. Təbii ki bu temperaturun artması tədricən burada ərimə belə deyim, həddinə çatan paleo nüvə maddələrinin səthdə bərk təbəqə olmadığına görə onlar maneəsiz şəkildə, kütləvi şəkildə yer səthinə çıxmağa başladılar. Bu mərhələyə də biz dedik, ay erası adlandırdıq. Bunun səbəbi var idi, çünki ayda belə qızma və ərimə mərhələsindən keçmişdi. Deməli, ardıcıllıq necə oldu? Deməli, bura qədər olan ardıcıllıq belə oldu, bir daha təkrar edirəm. Yer günəşin cazibə qüvvəsinin təsirinə düşərək həm öz oxu, həm də günəş ətrafına fırlanmağa başladı. Nəticədə iki qüvvə mərkəzə qaçma və mərkəzdən qaçma qüvvələri meydana gəldi. Bunun hesabına ağır maddələr mərkəzə doğru toplanaraq yerin nüvəsini, yüngül maddələr isə səthə çıxaraq əlbəttə ki yaratdı yerin mantiyə təbəqəsini. Daxildəki yüksək təzyiq şəraitində həmin o radioaktiv maddələrin parçalanma reaksiyası orada temperaturu artırdı və ərimə həddinə çatan paleonova maddələri hələ səthdə bərk yer qabığı olmadığı üçün maneəsiz şəkildə, yəni kütləvi formada yer səthinə çıxmağa başladı. Buna da biz ad verdik ay erası. Çünki ay da belə qızma və ərimə mərhələsindən keçmişdi. Yoldaşlar, bundan sonraki proses nədən ibarətdir? Baxın, bundan sonraki prosesdə həmin o səthə çıxan lavaların, soyumuş lavalar ay səthində, təbii ki, indi də nətər ayın səthində var, yerdə də belə bir soyumuş maddələr meydana gəldi. Yerdə biz qeyd edəcəyik ki, lavaların kütləvi şəkildə püskürərək yer səthinə çıxdığı dövrə biz ad verdik ay erası. Yer səthinə çıxmış ərimiş maddələr ki var idi lavalar. Onlar belə deyək, tədricən soyuyaraq toplanır və toplanma nəticəsində ilkin bərk yer qabığı meydana gəldi. Yoldaşlar, ilkin bərk yer qabığının yaranması ilə yadda saxlayırsınız. Atmosferin yaranması eyni mərhələyə təsadüf eləyəcək, bunu da unutmayın. Niyə? Çünki lava səthə çıxan kimi o soyumağa, onun tərkibindən isə su buxarı və qazlar neynəməyə başladı? Ayrılmağa başladı. Və yadda saxlayırsınız ki, bu proses 100 milyon illər davam etdi və soyuyan lavanın tərkibindən ayrılan yüngül qazlar və su buxarı yerdə qaldı. Niyə? Çünki yerin özünə məxsus cazibə qüvvəsi var idi. Amma ayda siz bilirsiniz ki, cazibə qüvvəsi olmadığı üçün o həmin o su buxarı və qazları saxlaya bilmədi və bugünkü gün ayda bildiyimiz kimi atmosfer mövcud Kosmosa gitti. deyil. Bəli, atmosfer mövcud deyil. Və ayın ətrafında atmosfer olmadığı üçün gündüz intensiv qızma, gecələr də kəskinlə baş verir, soyuma baş verir və orada intensiv fiziki aşınma prosesi gedir və süxurlar oluntu halındadır. Amma yerin ətrafında
Həmin bu toplanan, təbii ki, lavaların tərkibinə ayrılmış su buxarı və qazlar yerin kiçik cazibə qüvvəsinin təsiri ilə onun ətrafında toplanaraq nəyi yaratdı? İlkin atmosferi yaratdı. Deməli, biz nə gördük sonraki inkişafda? Yəni, vulkanlar püskürdü, yer səthinə çıxan lavalar tədricən soyuyub ilkin adlandırılan bərk yer qabığının tərkib hissəsi olan bazaltı yaratdı və lavanın tərkibindən ayrılmış su buxarı və qazlar isə onun ətrafında nəyi formalaşdırdı? İlkin atmosferi formalaşdırdı. Yoldaşlar, yerin ətrafında toplanan ilkin atmosferin tərkibi necə idi? Gəlin ona nəzər yetirək. Çünki bildiyimiz kimi ilkin atmosfer əsasən sərbəst karbon qazından ibarət idi. Çünki yanma zamanı ayrılan qazansıdır karbon. Və su nə vəziyyətində idi? Buxarından ibarət idi. Çünki o zamanki atmosferdə havanın temperaturu 100 Selsidən çox yüksək idi. Çünki bilirsiniz ki, hələ yer qabığı tam formalaşıb başa çatmamışdı. Yer səthi isti idi. Temperatur da 100 Selsidən artıq olanda su nə vəziyyətində olurdu? Buxar vəziyyətində. Dolayısıyla tədricən bərk yer qabığının qalınlığı və sahəsi artdıqca, təbii ki, bu zaman yer qabığının qalınlığı və sahəsinin artması səthin tədricən soyumasına səbəb oldu və bu zaman səthə çıxan lavaların da həcmi neynədi? Azaldı. Havanın temperaturunun aşağı enməyə başladı və biz bilirik ki, təqribən 4,5-5 milyard il bundan əvvəl atmosferdə temperatur 100 Selsidən aşağı düşdü. Və bu 100 Selsidən aşağı düşəndə su buxarı tədricən kondensasiyaya uğradı. Kondensasiyaya uğramaq nədir? Su buxarından maye halına keçərək ilkin su damcılarını yaratdı. Yoldaşlar, bu su damcıları mantiyadan ayrıldığı üçün bunlara biz juvenil su adı verdik və bu ilkin su damcıları buludun yaranmasına şərait yaratdı. Və bu dövrdə yağan yağışlar ən qədim okean, bu okeanın adını Alfred Wegener Pantalas, Pan sözünün mənası vahid deməkdir. Pantalasın yaranmasının başlanğıcını qoydu. Və siz bilirsiniz ki, Dünya okeanının əmələ gəlməsi yerin planetar inkişaf mərhələsinin sonu oldu, geoloji mərhələnin isə başlanğıcı oldu. Prosesi bir də sizin diqqətinizə çatdırıram. Hansı ki, biz qeyd elədik. Yer qabığı ilə ilkin atmosfer eyni anda yarandı. Atmosferin tərkibində su buxarı 100 Selsidən, temperatur 100 Selsidən yuxarı, karbon qazının miqdarı çox idi və su nə vəziyyətində idi? Buxar vəziyyətində idi. Və biz qeyd elədik ki, yer qabığının qalınlığının və sahəsinin artması səthə çıxan lavaları azaltdı və nəticədə temperatur soyudu. Temperatur 100 Selsidən aşağı düşəndə su buxar vəziyyətindən maye hala, yəni kondensasiyaya məruz qaldı. İlkin su damcıları olan juvenil sular və bulud meydana gəldi. Həmin o yubeneyi su buludun tərkibində yer səthinə intensiv yağışların yağmasına səbəb oldu və bu da bazaltın üzərində, xüsusən də bazaltın çökək sahələrində ilkin okeanın, Pantalasın yaranmasına səbəb oldu. Və ilk dünya okeanının yaranması, yəni buna deyirlər bazalt tərkibli ya da bazalt qabığı üzərində formalaşmış ilkin okeanın yaranması yerin planetar mərhələsinin sonu, geoloji mərhələsinin başlanğıcı hesab edildi. Burada əslində qəlizsiniz Mən ki, belə deyirlər ki, güya ki milyon illər ərzində yağışlar yağıb. Yəni bu doğrudur mu? bəli, yəni çünki intensiv şəkildə lavalar püskürərkən su buxarı qalxmışdı. Yəni vəziyyət bunu ifadə edir. Yəni yerdə bugünkü gün hidrosferin əsasının, hidrosfer bilirsiniz, üç mənbədən yaranıb. Onlardan biri Evet. mantiyadan ayrılan sulardır. Biri kosmik fəzadan Kosmosdan. gələn sulardır. Yəni söhbət hidrogenlə oksigen qazının birləşməsindən gedir, H2O. Və bir də Havada meteoritlərdən, gazlar mı? bəli, bir də meteoritlərdən ayrılan sulardır. Və bu kütlələr içərisində ən böyük paya malik olanı Mantı. əlbəttə ki, mantiyadan ayrılan sular hesab Mantı. olunur. Bəli, deməli planetar inkişaf mərhələsinin xronoloji ardıcıllığını bir daha diqqətinizə çatdırım. Ondan sonra keçək geoloji inkişafa. Deməli, biz belə bir qayda dedik. Yer bir planet kimi formalaşandan sonra Günəşin cazibə qüvvəsinin təsirinə düşdü və nəticədə öz oxu və Günəş ətrafında fırlanmağa başladı. Bu zaman əsas qüvvə, mərkəzə qaçma və mərkəzdən qaçma qüvvəsi formalaşdı. Ağır maddələr yerin mərkəzinə gedərək nüvəni, yüngül maddələr səthə toplanaraq yerin mantiyasını əmələ gətirdi. Yoldaşlar, daxildəki həmin o ağır maddələr yüksək temperatur şəraitində radioaktiv maddələrin zəncirvari parçalanması hesabına temperatur artdı. Və temperaturun artması orada ərinti halında olan paleonüvədə formalaşmış o ərinti kütləsinin səthdə bərk yer qabığı olmadığı üçün yüksək təzyiqlə yer səthinə çıxması baş verdi. Buna biz ad verdik kütlə vulkan püskürmələri, yəni ay erası. Niyə ay erası dedik? Çünki ayda da bu proses baş vermişdi. Ay erasından sonra iki şey eyni anda yarandı. Onlardan biri səthə çıxan lavaların soyuması ilə əmələ gələn nazik bazalt qatı, İkincisi isə lavaların tərkibindən ayrılmış su buxarı və qazlardan ibarət olan ilkin atmosfer.
Yoldaşlar, ilkin atmosferlə bağlı bu qaydanı dediyi şey, hələ vulkan püskürmələri qismən davam elədiyi üçün atmosferdə temperatur 100 Selsiyədən yuxarı idi. Əlbəttə ki, sərbəst karbon qazı, oksigenin miqdarı çox idi. Şey, üzr istəyirəm, karbon qazının və su buxarının, suyun daha doğrusu buxar vəziyyətində olması var idi. Söhbət niyə görə buxardan gelir? Temperatur 100 Selsiyədən artıq olduğu üçün. Davamında biz nə qeyd elədik? O lavalar ki, səthə artıq çıxmağı səngidi, bunun səbəbi yer qabığının qalınlığının artması idi. Bazaltın qalınlığının artması ilə səthə çıxan lavalar azalan kimi atmosferdəki təbii ki, temperatur 100 Selsiyədən aşağı düşdü. Və su buxarı kondensasiyaya uğrayaraq yumenin suyu yarattı və bununla da bulud yarandı. Milyon illər ərzində yağan yağışlar isə, yəni təbii ki, intensiv yağışlar bazaltın çökək sahələrində toplanaraq əlbəttə ki, pantalasın yaranmasına səbəb oldu. Deməli, biz gördük ki, planetar inkişaf mərhələsində yerin nüvəsi, yerin mantiyası və yer qabığında sadəcə bazalt formalaşıb başa çatdı. Vəssalam, bundan o yana hələ ki heç nə yaranmamışdı, çünki sadəcə okean bazaltın üzərində hesab olunur. Növbəti inkişaf prosesi adlanır yerin geoloji inkişaf mərhələsi. Yoldaşlar, geoloji inkişaf mərhələsi təqribən biz qeyd edəcəyik 4.5, daha doğrusu 5 milyard il bundan əvvəl başlayıb və bu mərhələnin əvvəlindən artıq çox nazik də olsa, əsasən bazalt tərkibli soyumuş lavalardan ibarət olan yer qabığı yaranmışdı. Yoldaşlar, amma nazik olduğu üçün çox asanlıqla yüksək təzyiq altında yer səthinə qalxan maqma vasitəsilə bu bazalt əridilərək deşilirdi. Zaman ötdükcə tədricən nisbətən qalın və sabit yer qabığı hissələri yarandı və onlar artıq ərimiş maddələri yer səthinə çıxmağa qoymurdu, yəni kütlə vulkan püskürmələri səngidi. Maqmanın aşağıdan təzyiq etməsi nəticəsində artıq səthə çıxa bilməsə də, məntiqlə düşünək də, artıq vulkan səthə çıxa bilmir, amma səthdə nə yaradır? Qırışıqlıqlar yaradırdı. Yoldaşlar, bu qırışıqlıqlar təbii ki, bizim hündür relyef formalarımız olan dağlar əmələ gətirdi. Yer səthinə yaxın dərinlikdə soyuyan bu maddələr dərinlik suxurlarını yaratdı. Bu suxurların adına belə demişik, maqmadan yarandığı üçün maqmatik suxurlar. Bunların əsasını yaratdı qranit qatı. Bir daha təkrarlayıb. Deməli, diqqətlə baxın, bazaltda necə formalaşır? Bu, ən maraqlı məsələ budur. Bazaltın üzərində qranit necə yarandı? Biz dedik, yer qabığının qalınlığı artdı. Artanda vulkan gəlir, təzyiq edir bazalta, amma səthə çıxa bilmir. Çıxa bilməyəndə bazaltın səthini qırışdırır. Onun, belə deyim, içində soyuyaraq bərkiyir. Onun içində soyuyub bərkəndə təbii ki, nə yaradır? Qraniti yaradır. Yer qabığının belə sabit hissələrində vulkanizm prosesləri tədricən təbii ki, söndü. Və erkən geoloji mərhələdə, söhbət təxminən 4 milyard və 3.5 milyard ilə əvvəldən gedir, ilk sərt və sabit yer qabığı hissələri, bunlara biz ad verəcəyik yoldaşlar, bugünkü gün platformalar yarandı, platformalar. Yoldaşlar, platformalar ən qədim materiklərin bünövrəsi hesab olunurlar. Bu dövrdən sonra yer qabığı bir-birindən kəskin fərqlənən sabit platformalara, yəni bunlardan biri materik tipli, digəri isə əlbəttə ki, okean tipli hesab olunacaq. Çünki bayaq dedik, qranitin formalaşması təbii ki, dünyanın hər yerində baş vermədi. Hansı ki, yer qabığının qalın hissələrində vulkanın səthə püskürə bilmədiyi yerlərdə meydana gəldi və o artıq qranit qatına sahib oldu. Materik tipli yer qabığı və vulkanizm proseslərinin hələ də intensiv davam etdiyi, çünki orada qalınlıq azdır. Bu, biz buna deyəcəyik, mütəhərrik hissələr. Buna qeyri-sabit də deyə bilərsiniz. Bunlar adlandı geosinklinal sahələr. Onlar isə okean tipli yer qabığına bölündü. İndi bu şeyi bir də sizə izah eləmək istəyirəm. Baxın, bazalt hardakı qalın idisə, oradan təsir edən, o yüksək təzyiqlə yer səthinə təsir edən maqma bazaltda əridib orada deşiklər yarada bilmədi. Sadəcə onu qırışdırdı. Qırışma ilə əlaqədar bazalt sanki bir qalxan kimi o maqmanı içində saxladı və soyutdu. Və bununla da qırışmış, hündür və içində qranitin əmələ gəldiyi bir yer qabığı yarandı. Biz buna platforma adı verdik, materik tipli yer qabığı adı verdik. Çünki burada bilirsiniz, həmin dövr üçün vulkanizm səngimişdi, vulkanlar yox idi. Amma okean tipli yer qabığı dediyimiz yer haraydı? Bazalt o qədər nazik idi ki, oradan təbii ki təsir edən maqma rahat şəkildə onu əridir və səthə deşiklər formasında səthə çıxa bilirdi və buna görə də biz qeyd edirik ki, bu hissələr həmin dövr üçün geosinklinal ərazilər hesab olunurdu. Deməli, artıq materik tipli yer qabıqları daha qalın olmağa başladı, okean tipli yer qabığı təbii ki, nazik hesab olundu.
Və yoldaşlar, burada ən vacib məsələlərdən biri ondan ibarətdir ki, yer qabığının sonrakı təbii ki, geoloji inkişaf tarixi bu iki bir-birinə zidd olan əksikliklərin mübarizəsi kimi qiymətləndirilir. Yəni söhbət materik və okean yer qabığının mübarizəsi kimi qiymətləndirilir. Gəlin indi biz sizlə geoxronoloji cədvəl haqqında məlumat verək. Yoldaşlar, siz bilirsiniz ki, bir dənə ümumi bir qeyd deyim, maraqlı bir fakt deyim sizə. Bəziləri hesab edir ki, yer planeti, yəni su planeti adlandırılmalıdır. Niyə? Çünki bilirsiniz də, səthinin 70% nə ilə örtülüdür? Su ilə örtülüdür. Hansı ki, okeanlar daha böyük sahədir. Okeanların ümumi sahəsi 361 milyon kilometr kvadrat, qurununki isə 149 milyon kilometr kvadratdır. Bir sözlə, su qurudan 2,4 dəfə nədir yoldaşlar? Çoxdur. Və digər bir maraqlı fakt ondan ibarətdir ki, 20-ci əsrin əvvəlinə qədər yer qabığı yalnız üst suxurlarının kimyəvi tərkib əsasında öyrənilirdi. Hazırda isə bilirsiniz ki, qazılan bəzi kəşfiyyat quyularından suxurlar əldə edilir. Hansı ki, burada süni zəlzələ törətməklə suxurların zərbəyə davamlılığı öyrənilir. Eyni zamanda da ayrı fotoşəkil və peyklər vasitəsilə yeni informasiyalar almaq mümkün olur. Bu da nəyin köməkliyi ilədir? Cisin köməkliyi ilədir. Gəldi geoxronoloji cədvələ. Dolaşır, geoxronoloji cədvəldə yerin geoloji inkişaf mərhələsində baş verən daxili və xarici prosesləri öyrənmək məqsədi ilə yer səthi və ona yaxın dərinlikdə yayılmış suxurlar tətbiq edilir. Bu məqsədlə də siz bilirsiniz ki, onların əmələ gəlmə vaxtı, yəni geoloji yaşları, bir də yarandıqları təbii şərait müəyyən edilirdi. Ümumiyyətlə, suxurların öyrənilməsi, yadda saxlayırsınız ki, iki üsula əsaslanır. Bunlardan biri nisbi, digəri də mütləq yaşlı. Yoldaşlar, suxurların çox sadə, belə deyim, yaşının öyrənilməsinə nisbi yaş deyirlər. Çünki niyə görə? Suxurların nisbi yaşı onların yatım ardıcıllığına görə aparılır. Yəni, altda yatan suxuru qədim hesab edirlər, üstdə çıxan suxuru cavan hesab edirlər. Bunun səbəbi nədir? Vulkan püskürərkən təbii ki, maddələr daha üstdə qalxdığı üçün onlara biz cavan suxur hesab eləyəcəyik. Suxurların nisbi yaşlarını əlbəttə ki, çox dəqiqlik tələb etməyən geoloji tədqiqatlarda istifadə edirlər. Bunu da biz yadda saxlayaq. Amma geoloji inkişaf mərhələsində yer kürəsində baş verən təbii bir proseslər... Bir də onlar suxurların tərkibində olan canlılara görə təyin edilir. Bəli, tərkibindəki canlılara görədir. Və biz belə bir cümlə deyəcəyik ki, bəli, geoloji inkişaf mərhələsində yer kürəsində baş verən təbii prosesləri daha dəqiq belə deyim, bərpa etmək üçün suxurların mütləq yaşları müəyyən edilir. Yoldaşlar, mütləq yaşlar xüsusi laboratoriya şəraitində aparılır. Suxur nümunələrində nəyə diqqət olunur? Radioaktiv maddələrin, biz o radioaktiv maddələrdən danışdıq. Bunlara uran dedik, radium dedik, torium dedik, platinium dedik və s. Bu zəncirvari parçalanma reaksiyaları nəticəsində istifadə edilir. Yəni, nədir bu məsələ? Yoldaşlar, alimlər təbii ki, müəyyən ediblər ki, 100 qram uran 74 min il ərzində parçalanarkən ondan cəmi 1 qram qurğuşun alınır və bunu bilməklə təbii ki, suxurların geoloji yaşı tapılırdı. Və suxurların tərkibində daşlaşmış bitki və heyvan qalıqlarına görə isə, həmin dövrün təbii şəraiti təbii ki, bərpa edilirdi. Təbii şəraiti odur ki, həmin dövrün belə deyim, bir növ iqlimi və bitkiyə təsir edən ünsürləri müəyyən olunurdu. Və bununla təbii ki, məşğul olan elm sahəsi paleontologiyada adlanırdı. Yoldaşlar, bir şeyi də diqqətinizə çatdırım. Təbiətdə olan ən kövrək mineral talqdır. Talq. Onu əllə qopartmaq belə mümkündür. Ən bərk mineral isə almazdır. Hansı ki, çəkiclə belə sındırmaq olmaz. Almazı bəs necə formaya salırlar? Təbii ki, o yalnız yüksək temperaturda təbii ki, qaza çevrilə bilər. Yəni, itir. Ona görə də qiymətli hesab olunur. Təbii ki, almaz mineralı. Davamında biz qeyd edəcəyik ki, uzun illər ərzində suxurlar və onların tərkibindəki orqanizm qalıqlarının öyrənilməsi nəticəsində yerin geoloji inkişaf tarixi bu dövrdə bitki və heyvanlar aləminin inkişaf mərhələləri təbii şəraitin dəyişilmə qanununa uyğunluqları aşkar edildi və sizin hal-hazırda gördüyünüz qarşınızda formalaşmış geoxronoloji nə yarandı? Cədvəl yarandı. Yoldaşlar, bu cədvəl planetimizin geoloji inkişafını iki ən böyük hissəyə bölür. Bunlara deyirlər eonlar. Baxın, eonlar. Eonlar bölünür, eralar. Eralar bölünür, dövrlər və dövrlərdə siz bilirsiniz ki, formalaşıb qırışıqlıq mərhələləri. Yəni, buna deyirlər dağ əmələ gəlmə mərhələləri. İndi gəlin baxaq. Birincisi, biz qeyd eləyəcəyik yoldaşlar, eonlar, eon sözünün mənası Yunanca, buna biz deyirik əsr deməkdir. Əsr.
Eonlardan birincisi kriptozu. Bu 4 milyard ildən artıq davam edib. Yəni Yunanca kripto gizli, zoe həyat deməkdir. Ən qədim eon təqribən 4,5 milyard illik dövrə əhatə edir. Yoldaşlar, tədqiqatçılar müəyyən etmişlər ki, yer kürəsində həyat 3,5 milyard il bundan əvvəl əmələ gəlmişdir. Lakin əvvəlcə onların sümükləri və onurğaları olmadığından bu süxurların tərkibində orqanizm qalıqları tapılmamışdır. Yəni kriptozoy ona görə gizli həyat adlandırılır ki, burada daşlaşmış bitki və ya sümük qalıqları yoxdur. Yəni onların onurğası yox idi ilkin heyvanların. Erimişler. Yerin geoloji inkişaf mərhələsinin son, təqribən biz buna deyəcəyik 580 milyon, artıq milyard yox, milyon illik tarixini əhatə edən və indi də davam edən eon isə adlanır Fanerozoy. Yoldaşlar, Fanerozoy sözünün mənası Faneros, aydın görünən, aşkar həyat adlanır. Bu eona aid olan süxurların tərkibində çox zəngin daşlaşmış bitki və heyvan qalıqları müəyyən edilmişdir. Ona görə də biz bunu daşlaşmış bitki və heyvan qalıqları tapıldığı üçün aşkar həyat adlandırmışıq. Yoldaşlar, eonlar neyindir? Eonlar öz növbəsində bölünür eralara. Onlar isə bölünür nəyə? Dövrlərə. Yoldaşlar, bu geoloji bölgülər bir-birindən nəyinə görə fərqlənir? Bu geoloji bölgülər bir-birindən ən əsas fərqlənməsi testə düşə bilər. Canlı orqanizmlərin inkişaf xüsusiyyətlərinə və baş verən geoloji hadisələrə. Geoloji hadisə dediyimiz şeylər nədir? Daxili qüvvələrin təsiri ilə yaranan, gördüyünüz kimi, baxın, ən əsas mərhələ qırışıqlıq nələri? Mərhələləri. Bir daha təkrarlayırıq. Dövrlərin bir-birindən fərqi. Orada canlı orqanizmlərin inkişaf xüsusiyyətləri və orada baş verən geoloji hadisələr hesab olundu. İndi yoldaşlar, gəlin biz ən əvvəldən gələk. Lap əvvəldən. Bunları Bəli, ezber bəli, bunlar bilməlidirler bilinməlidir. Bu geoxronoloji cədvəl mütləq şəkildə bilinməlidir. İlkin dövr, hansı ki 4 milyard ildən artıq davam edən kriptozoy, əvvəli arxey, sonra isə protozoya bölünür. Arxey və protozoyda dağ əmələ gəlmə gördüyünüz kimi mövcud. Deməli, Baykalda dağ əmələ gəlmə, arxeydə dağ əmələ gəlmə yoxdur. Protozoyda isə artıq Baykal dağ əmələ gəlməsi başlayır. Dağ əmələ gəlmələr içərisində biz buna xüsusi toxunacağıq. Diqqətlə baxırsınız. Arxeyin davam etməsi 2 milyard ildən artıqdır. 2 milyard ildən artıq. Burada yaranıb ibtidai təkhüceyrəli bakteriyalar. Yoldaşlar, bu mərhələdə qədim qırışıqlıqlar, güclü vulkanizm hələ də var idi. Çünki biz dedik, hələ yeni bitmişdi planetar mərhələ. Və burada yaranan əsas süxurlar maqmatik hesab olunan dəmir filizi idi. Təkrarlayıram, maqmatik süxur idi. Ən çox dəmir filizi. Protozoya gələndə, protozoyda vəziyyət belədir. Protozoyda yoldaşlar 2 milyard ilə yaxın davam edir. Deməli baxın, arxey 2 milyarddan çoxdur, protozoy 2 milyard ilə yaxındır. Cəmdə nə qədər elədi? 4 milyard. Protozoyun özündə artıq okeanlar üzərində yosunlar, bakteriyalar və təbii ki, onurğasızların tək-tək izləri var idi. Bunun əvvəli Baykal qırışıqlığının başlanması hesab olunur. Baykal qırışıqlığının başlanması. Yoldaşlar, davamında yenə burada yadda saxlayırıq ki, böyük dəmir filizi yataqları, mikalar və grafit yaranmışdı. Grafit. Yəni burada artıq biz qeyd elədik ki, dəmir filizinin iri yataqları, mika və grafit formalaşdı. Keçdik əlbəttə ki, paleozoya, yəni fanerozoy eonuna. Fanerozoy eonunun əvvəli təbii ki, paleozoyla başlayır. Yoldaşlar, yadda saxlayırsınız. Paleozoy özü bir, təbii ki, 345 milyon il davam edib bütövlükdə. Və burada biz bir-bir mən çalışacağım, hamısını sizə qeyd edeyim. Tək-tək. Sizdə kitablarda bütövlükdə verilir, amma mən çalışacağım tək-tək qeyd edeyim. Deməli, Fanerozoy eonunun ilkin erası, ən qədim erası Paleozoy adlanır. Paleozoyun ən qədim dövrü Kembri. Növbəti Ordovik, sonra Silur, Devon, daş kömür, buna bəzən karbon da deyirlər, ən son dövrü isə Permik. Kembri özü 345 milyon ilin 100 milyonunu davam edib. Burada ən sadə quru bitkiləri meydana gəlib, dənizlərdə onurğasızlar daha da genişlənib. Yoldaşlar, bu mərhələdə biz qeyd eləyəcəyik ki, formalaşıb nə? Deməli, Kembri Ordovikdə hələ də Baykal qırışıqlığı davam edirdi. Baykal qırışıqlığı sahələrində həmin dövr üçün, Cavan dağların yaranması, geniş sahələrin dəniz altında qalması baş verirdi. Bu mərhələdə də təbii ki, artıq canlı orqanizmlər yarandığı üçün burada daş, duz, gips və fosforitlər meydana gəldi. Yoldaşlar, davamında biz deyəcəyik, təbii ki, Ordovik.
Ordovik'te yine Baykal kırışıklığı devam edilir. Bura Ordovik dövrü 40 milyon il devam edilir. Özü təkcə zirehli balıkların meydana gelmesi, quruda da yadda saxlayırsınız. İlk onurğasız heyvanların əmələ gelmesi Ordovik'e təsadüf edir. Ve burada denizlerin sahesinin kiçilmesi baş verir. Silur, elbette ki Kemri ve Ordovik ile müqayisədə nispeten az devam edilir. 25 milyon il. Burada quruda ilk bitkiler meydana gelip, bunlara psilofitler de deyirlər. Davamında yoldaşlar Silur'da başlayıp Devon'a kadar devam eden dağ əmələ gəlmə adlanır Kaledon. Kaledon qırışıqlığı zonalarında Cavan dağların yaranması Silur'dan başladı ve Devon'a kadar devam elədi. Devon özü 60 milyon il devam elədi. 60 milyon il. Ve Devon mərhələsində artık quru üzerinde ay döşəklər, suda quruda yaşayanlar meydana geldi. Ve balıklar inkişaf elədi. Ve yoldaşlar bu Devon mərhələsində Silur'dan farklı olarak denizlerin sahesi kiçildi. İqlim quraqlaşdı və səhralar meydana gəldi. Yoldaşlar, burada təbii ki, həmin o Devon mərhələsində müxtəlif duzlar və neft formalaşdı. Siz bilirsiniz ki, Silur Devon əmələ gətirdi Kaledonu. Deməli, Kaledonun əvvəli Silur mərhələsində təbii ki, yeni cavan dağlar yarandı. Devonda isə artıq dənizlər neynəməyə başladı, kiçilməyə başladı. Davamında biz deyəcəyik daş kömür. Buna bəzən karbon da deyirlər. Özü 65 milyon il devam edib. Yoldaşlar, burada daş kömürdür, karbon mərhələsində. Yarandı, biz deyəcəyik, ağaca bənzər ay döşəklərin inkişafı, ilk sürünənlər, suda quruda yaşayanların çiçəklənməsi. Və bu mərhələ isti rütubətli iqlim, bataqlıqların belə deyim, geniş yayılması səciyyəvidir. Daş kömür və neft ehtiyatı yarandığı üçün bu mərhələnin adını əsasən daş kömür adlandırdılar. Yanacaq resurslarının əsası demək olar ki, burada meydana gəlmişdi. Hoş Davamında Perm'dən bulduk. danışacağıq. Bəli. Davamında Perm'dən danışacağıq. Bu 45 milyon ildir. Yoldaşlar, burada iynəyarpaqlı və iynəyarpaqlı bitkilər meydana gəldi. Ay döşəklər inkişaf elədi. Bu mərhələdə çılpaq toxumlular meydana gəldi və sürünənlər inkişaf elədi. Yoldaşlar, daş kömür Perm'in özündə Hertsin qırışıqlığında cavan dağların əmələ gəlməsi ve tabii ki Hondvana adlandırılan materikdə söhbət biz qeyd edəcəyik ki tabii ki cənub materiklərindən gedir. Hondvana materikində buzlaşmalar, cənub materikində buzlaşmalar baş verdi. Burada daş duz, həmçinin kalium duzu meydana gəldi. Daş kömür Perimdə gedən dağ əmələ gəlmə isə Hertsin oldu. Bura qədər olanları bir dənə yadımıza salaq. Protozoydan başlayaraq Kembri Ordovikə qədər davam edən dağ əmələ gəlmə oldu. Baykal, Fanerozoyumun Paleozoy erasının Silur Devon dövrlərində baş verdi. Kaledon qırışıqlığı. Fanerozoyumun Paleozoy erasının daş kömür Perm mərhələsində baş verdi. Hertsin qırışıqlığı. Ve devam etme müddətlərini yadımıza salaq. Kembri 100 milyon il, Ordovik 40 milyon il, Silur 25 milyon il, Devon 60 milyon il, daş kömür devam elədi 65 milyon il, Perm 45 milyon il. Cəmdə 345 milyon il. Bu oldu Paleozoy təbii ki erasının dövrləri və bu dövrlərdə baş verən hadisələr. Davamında biz danışacağıq sizə təbii ki Fanerozoy eonunun ikinci erası. Buna biz Mezozoy deyəcəyik. Mezozoyun dövrləri özü bütövlükdə davam edib 170 milyon il. Və siz burada nə görürsünüz? Trias, Yura və Təbaşir. Trias, Yura və Təbaşir istiqamətində baş verən hadisələr nədən ibarətdir? Əvvəla biz bilək ki, Triasdan Təbaşirə qədər davam edən mərhələnin adı Kimmeri dağ əmələ gəlməsidir. İkinci adı ilə buna Mezozoy dağ əmələ gəlməsi deyirlər. Yoldaşlar, Triasın özü 35 milyon il davam edib dövr olaraq. Burada təbii ki, Perimdə formalaşmış iynəyarpaqlı və Hinko bitkilərinin inkişafı həmçinin bu mərhələdə məməlilərin meydana gəlməsi səciyyəvidir. Yoldaşlar, materiklərin qalxması, dənizlərin çəkilməsi, həmçinin qədim dağların aşınması, səhraların genişlənməsi səciyyəvidir Trias üçün. Bu mərhələdə yarandı daş duz. Yura əlbəttə ki 60 milyon il davam elədi. Burada iynəyarpaqlı ağaclar, nəhəng sürünənlərin inkişafı, quşların meydana gəlməsi və əsasən açıq toxumluların hakimiyyəti səciyyəvidir ki, müasir okeanların əmələ gəlməsi, isti və rütubətli iqlimin üstünlüyü bu Yuraya təsadüf edir. Daş kömür, neft və fosforitlər burada meydana gəlmişdir. Ve davamında biz təbaşirdən danışdıq. Təbaşir 75 milyon il davam edib. Yoldaşlar, təbaşirdə artıq örtülü toxumluların həmçinin yarpaqlı ağac növlərinin meydana gəlməsi, bir də nəhəng sürünənlərin kırılması, quşların və məməlilərin isə
inkişafı səciyyəvidir. Mezoy qırışıqlığı zonasında cavan dağlıq sahələr əmələ gəldi və bu mərhələdə yenə neft, yanar şislər, təbaşir, daş kömür, fosforitlər formalaşdı. Əsasən, Mənim biz burada qeyd edirəm. dinozavrlar həm yarandı, həm məhv oldu da. Bəli, bəli, məhv oldu. Mezoy yerası. Dinozavrlar nə vaxt yaranmışdı burada? Bunların belə deyim də, yaranma ehtimalı Yurad mərhələsi. Triyastan, Triyasın sonu Yuranın əvvəllərinə təsadüf edir təxminən. Təbaşirdə də Amma təbii ki, bu təbaşirdə nəhəng. məhv olur. Bəli. Sonunda da təbii ki, məhv olurlar. Yəni bu belə Mən qeyd edirəm. Onların məhvlərini nə ilə deyirlər? Bir iqlim dəyişmələri, bir də meteor yağışları. Bəli, meteor yağışları. Əsasən. Yəni iri heyvanlar olduğu üçün meteorit yağışlarından qoruna bilmədilər. Yəni bu mənada, yəni ehtimallar belədir. Bəli. İndi baxırıq nəyə? Biz qeyd elədik ki, bunların oğlu Kimmeri, yəni nə qırışıqlığı? Mezozoy qırışıqlığı. Burada da baş verən dağ əmələ gəlmənin adı nə adlandı? Kimmeri dağ əmələ gəlməsi. Davamında yoldaşlar, biz sizlərlə sonuncu eradan danışırıq. Bu eranın adı nədir? Təbii ki, Kainozoy. Kainozoy ilə bağlı biz nə qeyd eləyəcəyik? Kainozoy erasının dövrləri özləri bölünür. Paleogen, Neogen və nəyə? Antropogen. Və özü ümumilikdə davam edib yadda saxlayırsınız 65 milyon il. Yəni 65 milyon il davam edən bu mərhələdə yadınıza gəlirsə biz Azərbaycanlı keçəndə də həmişə paleogen ilə neogenə üçüncü dövr deyirik, orada çaşırıq. Çaşmaq lazım deyil. Yəni adlan dövrün davam etmə müddətinə görə üçüncü dövr, biz buna deyirik 63 milyon il. Söhbət paleogen və neogenindən gedir. Paleogenə isə biz deyirik üçüncü dövrün qədim vulkanogen süxurları. Çünki artıq kainozoyun əvvəlidir deyə o vulkanik süxurlar artıq qədimləşir, daha qədim. Və sonuncu isə biz antropogenindən danışırıq. Bu neçənci dövrdür? Dördüncü dövr. Təxminən 2 milyon il. Yəni bu mərhələ insanın yaranmasından sonrakı mərhələ hesab edilir. Bunu da yadda saxlayaq. İndi paleogen özü nə qədər davam edib? Paleogen özü 42 min, belə deyim, milyon il davam edib. Neogen isə 21 milyon il davam edib. Və fikir verirsiniz 42 ilə 21-ci əminə verdi. 63 milyon ilə. Paleogendə nə baş verdi? Hansı ki mezozoyun sonunda yaranmış örtülü toxumluların və ibtidai məməlilərin inkişafı sürətlə artdı. Bir də bu mərhələdə quşlar inkişaf elədi. Yoldaşlar, mezozoy dağlarının denudasiyası və alçalması paleogenə təsadüf edir. Bir də təkrarlayıram. Mezozoy dağlarının denudasiyası, yəni parçalanması və alçalması baş verdi. Bu mərhələdə fosforitlər, qonur kömür və boksitlər yarandı. Neogenə gəlincə, neogendə əlbəttə ki, örtülü toxumluların hökmranlığı, məməllərin, insana bənzər meymunların inkişafı İndikinə yaxın iqlim və təbii landşaft zonaları meydana gəldi neogendə. Yolaşar, neogendə neotektonik fəallaşma və cavan belə deyim, dağlar sisteminin yaranması həmsinin qədim qırışıqlıq qurşaqlarının da yenidən dağların yaranması bu mərhələyə təsadüf eləyəcək. Yolaşar, burada qonur kömür, neft və təbii qaz və kəhrəba kimi məhsullar meydana gəldi. Ən sonuncu mərhələ antropogen. Buna dördüncü dövr deyirlər. Yaxud antropogen də deyirlər. Fikir verirsiniz. Dördüncü dövr və ya antropogen. Bu mərhələdə avtomatik olaraq müasir heyvanların, aləminin və bitkilərin inkişafı baş verdi. Ən sonda isə insan yarandı. İnsanın yaranmasından sonraki mərhələ adlandı antropogen dövr. Və biz bilirik ki, burada neotektonik hərəkətlərin fəallaşması, həmsinin materik buzlaşmalarının baş verməsi, bir də iqlim tərəddüdü var idi. Və burada biz qeyd eləyəcəyik ki, torf, qiymətli metallar və almazın səpinti yataqları meydana gəldi. Almazın səpinti yataqları. Və ən vacib məsələlərdən biri ondan ibarət oldu ki, bu mərhələdə baş verən cavan qırışıqlıq mərhələsinin adı Alp qırışıqlığı adlandı. Bizlər bu formaları mən sizə MIG imtahanlarında istifadə olunur deyə geniş formada izah elədim. Bir daha gəlin ümumi təkrarımızı eləyək. Dedik ki, dövr davam etmə 4,5 milyard il olub. Fakt onun 4 milyardını kriptozoy, yerdə qalan 580 milyonunu fanerozoy davam edib. Və biz belə bir qayda dedik. Arxey 2 milyarddan artıq, protozoy 2 milyarda qədər. Paleozoyun özü 345 milyon il, mezozoy 170 milyon il, kainozoy cəmdə 65 milyon il davam elədi. Və paleozoyun dövrləri Kembriyə 100 milyon il dedik. Ordovika 40 milyon il, Silura 25 milyon il, Devona 60 milyon il, Taş kömürə biz dedik 65 milyon il, Perimə dedik 45 milyon il. Mezozoyun 170 milyonunun 35-ini Triyasa dedik, 60 milyonunu biz qeyd elədik təbii ki Yuraya və 75 milyonunu Təbaşirə qeyd elədik. Kainozoyun da biz belə qeyd elədik, 42 milyonunu Paleogenə, 21 milyonunu Neogenə, yerdə qalan təbii ki 2 milyonunu hara Antropogenə. Və son olaraq biz nə deyirik?
Arxa proterozoyun dövrləri yoxdur, çünki bu mərhələdə daşlaşmış bitki və heyvan qalıqları tapılmamışdı. Ona görə elə adı kriptozoe, yəni gizli həyat adlandırılmışdı. Fanerozoyumun paleozoy erasının dövrlərini qədimdən zamana Kembri, Ordovik, Silur, Devon, daş kömür, Perm ardıcıllığı ilə saydıq. Fanerozoyumun mezoy erasının dövrlərini qədimdən zamana Trias, Yura, Təbaşir ardıcıllığı ilə saydıq. Kainozoyun dövrlərini qədimdən zamana paleogen, neogen və antropogen dedik. Paleogen de neogen dediği üçüncü dövür, antropogen dediği dördüncü dövür ve dağ əmələ gəlmə. Arxeyde kütle vulkan püskürürdü, dağ əmələ gəlmələr elə ki mövzu deyildi. Proterozoydan başlayarak Kembri Ordovik'e kadar Baykal, Silur Devon'da Kaledon, Taş Kömür Perim'de ise Hertzsin formalaşdı. Mezoyum, Fanerozoyanın mezoyerasının Trias Yura Tebaşir dövrü, Kimmeri, yani mezoy kırışıklığı, Fanerozoyanın son erası Kainozoyun, Paleogen, Neogen, Antropogeninde ise Alp kırışıklığı meydana geldi. Ve gördüğünüz gibi tabii ki dövrler birbirinden bir yaranan bitki ve hayvan kalıklarına göre bir de geoloji hususiyetlerine göre farklandı. Yaxşı, belə.